1918. yılda 1. Dünya Muharebesinin sonlandırılması Amerika Birleşmiş Devletleri'nde istihsal edilen birçok tikinti, avtomobil, teyyare kimi her istihsalat mal miqdarının artmasına, alışının ise azalmasına sebep olmuştur. Bu yaşanan problemin nəticəsində Amerika Birleşmiş Devletleri'nde başlayan işsizlik dalgası bütün dünyaya öz təsirini göstermiştir. Bu yaşanan problem öz təsirini daha çox Birinci Dünya Müharibəsində məğlub olan və müharibənin təzminatını ödəməli olan Almanya üçün ciddi bir problem idi. Alman milleti ve hərbi elita Alman iqtisadiyyatı üzerinde diğer devletlerin ağalıq etmesine Alman milletine alternatif olarak Yahudilerin rehber vazifelerde olmasına nifretle yanaşırdılar. Məhz yaranan bu nifrətdən öz ideyaları üçün istifadə etmək istəyən Hitler və onun komandası mükəmməl propaganda və təşkilatçılıq bacarığı ilə Almanya daxilində yaşanan istiqrarsızlıqdan istifadə edərək 1930-1932-ci il seçkilərində ciddi bir səs topladılar. 30 yanvar 1933-cü il tarixində Nasional Sosialist Alman İşçi Partiyası lideri Hitler, Alman Prezidenti Paul von Hindenburg tərəfindən başnazir olaraq təyin edildi. Bu dövrdən sonra ölkə daxilində sabitlik Hitlerin istədiyi hədəflər çərçivəsində mühafizə edildi. Bu dövrdən sonra Almanya daxilində öz hakimiyyətini gücləndirən Hitler Alman millətini gücləndirmək və dünyanı işğal etmək üçün planlara başladı. Bu planları icra edərkən Hitler SSR-nin gücünü çox yaxşı bilirdi. SSR-i qısa bir müddət ərzində sənayesinin həcmini artırmışdı. Bununla yanaşı, həm SSR-nin sahib olduğu mərkəziyyətçi sosializm ideologiyası, həm də yeraltı sərvəti Almanya'nın planları üçün ciddi bir problem idi. Güç tarafsızlığından özünü qorumaq və planlarının icrası üçün SSR ilə razılaşmalı idi. 24 avqust 1939-cu il tarixində Hitler və Stalin 10 illik bir-birinə hücum etməyəcəklərinə dair razılaşdılar. Bu razılaşma nəticəsində Estoniya, Latviya, SSR təsirində, Litva isə Almanya təsirində qalacaqdı. Bu həm Almanya üçün, həm də SSR üçün hazırlıq mərhələsi idi. SSR ilə razılaşmasından sonra Almanya'nın 1939-cu il 1 sentyabr tarixində Polşaya hücum etməsi 2-ci Dünya Müharibəsinin təməllərini atmış oldu. Beləliklə, Almanya SSR razılaşmasına əsasən SSR-i Litva, Latviya və Estoniyanı ilhaq edərək tərkibinə qatdı. Bu zaman Alman ordusu Fransa dövlət istiqamətində yerləşdirildi və bütün qış hərbi təlimlər davam etdirildi. Almanlar 1940-cı il aprel və may aylarında Norveç, Danimarka, Niderlandı işğal edib Belçikaya hücuma başladılar. 1940-cı ilin yayında Fransa işğal edildi. Digər dövlətlərin əksinə Birləşmiş Krallıq özünü müdafiə etməyi bacara bilmişdi. Hitler uğurlarından sonra artık SSR'nin hedef olduğunu anlamıştı. Çünkü sazıştan sonra SSR'i hərbi gücünü artırarak müqavilə zonasında anti-Hitler propagandasını hayata geçirmişti. Məhz bu səbəblər və Hitlerin SSR'i olan nifrəti öz cavabını verməliydi. Amma bu bir anda səssiz və dağıdıcı olmalıydı. Bunun üçün Hitler Barbarossa planını təklif etdi. Bu plana göre Almanlar sürətli bir şekilde SSR qüvvələrini məhv edərək ittifak ərazisini ələ keçirtməliydilər. Bu plan her ne kadar stratejik əhəmiyyətə sahip olsa da bir o kadar idealist bir mövqeydən hazırlanmışdı. Çünkü her dövrdə Rusya ərazisine olan hücumlar Napolyonun Moskva hücumu kimi puç olmuşdu.
ilk hücum həftəsində Leningrad və Kiyevə yaxınlaşan Alman ordusu Leningrad mühasirəsində SSR-nin güclü müqaviməti və hava şəraitinə görə 1941-ci il qışında 250 kilometr geriyə çəkilməli oldu. Əlbəttə, bu uğuru SSR-i tək başına qazanmamışdır. Hər ittifak dövləti kimi SSR-Almanya müharibəsinin başladığı ilk günlərdən Berlin ələ keçirilən günə qədər ittifak qoşunları daxilində Azərbaycan SSR və onun vətəndaşları da aktiv iştirak edirdi. Ümumi əhalisi 3,4 milyon olan Azərbaycan SSR-dən 681 min nəfər cəbhəyə yollanmışdır ki, onlardan 10 mini qadın idi. Azərbaycandan çağırılan 300 min vətəndaş həlak olmuşdur. Cəbhə xətti üçün Azərbaycanda 15 min tibb işçisi, 750 rabitəçi, 3 min sürücü hazırlanmışdı. Müharibədə həmçinin snayper Ziba Qəniyeva, partizan Aliyə Rüstəmbəyova, dəniz gəmisi kapitanı Şövkət Səlimova və başqa azərbaycanlı qadınlar da iştirak edirdi. Azərbaycan SSR-də olan əskərlər Brest qalası, Leningrad, Moskva, Stalingrad, Qafqaz uğrunda döyüşlərdə iştirak etmiş, Kursk, Berlin uğrunda döyüşlərdə qəhrəmanlıq göstərmişlər. Onlar Ukraynada, Kırım yarımadasında vuruşmuş, Qırmızı ordunun tərkibində Pribaltikanı, Şərqi Avropanı azad etmişlər. Azərbaycan SSR ərazisində 87 batalyon, 1123 özünü müdafiə, 5 piyada dəstəkləri yaradılmışdır. Qızıl Ordunun 8 diviziyasının çox hissəsini azərbaycanlılar təşkil edirdi. Böyük Vətən müharibəsi başlamamışdan əvvəl Azərbaycan SSR neft sənayesinin, neft və neft məhsullarının əsas tədarikçüsü neft sənayesindəki mütəxəssislərin hazırlanmasında və neft avadanlığı istehsalında lokomotiv idi. Müharibəyə baxmayaraq Bakı yanacaq və sürtkü məmulatlarında aparıcı idi. Müharibə illərində Azərbaycan neftçiləri bütün ölkənin yanacağının 80%-ni təşkil ediblər. Müharibənin ilk ilində 23,5 milyon ton neft göndərilib. Böyük Vətən müharibəsi dövründə hərbi ehtiyaclar üçün isə ümumilikdə 75 milyon ton neft göndərilmişdir. Müharibə dövründə istər ilk Sovet qəhrəmanı olan İsrafil Məmmədovun 20 nəfər ilə 400 düşmənə qarşı mövqeylərin 10 saata qədər müdafiəsi, istər general-mayor Həzi Aslanovun tank döyüşlərində son qanına can göstərdiyi igidlik, istərsə düşmənlərin daxilində düşmənlə üz-üzə mübarizə aparan Mehdi Hüseynzadə, İstərsə də səmalarda düşmən qırıcıları ilə ölüm-qalım mübarizəsi aparan Azərbaycanın ilk qadın təyyarəçisi Züleyxa Seyidməmmədova və digər qəhrəmanlar. Hamısı öz vətənlərini və maraqlarını müdafiə etmişdirlər. İkinci Dünya Müharibəsi zamanı göstərdiyi qəhrəmanlıq və şücaətə görə Azərbaycandan 128 nəfər Sovet İttifaqı qəhrəmanı adını qazanmışdı. General Həzi Aslanov daxil olmaqla 3 nəfər 2 dəfə bu ada layiq görülmüşdür. Məhz Sovet İttifaqı dövlətlərinin və Azərbaycan SSR qəhrəmanlarının səyi nəticəsində ilkçiliyin və terrorun mənbəyi olan Hitler faşizmi və hakimiyyəti 9 may 1945-ci il tarixində fəth edilmiş və dünya belə bir problemlə qurtulmuşdur.